Coğrafya yarışmasına hoş geldiniz. Hoş geldin. Uşaqlar, yarışımıza hazırsınız? Bəli. Diqqət, sual. Kim deyə bilər? Ən böyük okan hansıdır? Eyni anda. İkinci sualımız. Sahəsinə görə ən kiçik okan hansıdır? Eyni anda. Üçüncü sual. Ərazisinin çox hissəsi cənubda yerləşən okan. Bəli, Fərid qalib gəldi, alqışlayaq. Ailədə çox yaxşı yarışdı. Kim deyə bilər? Şəhla və Razi. Kim deyə bilər? Dörd yarım köyədə yerləşən okyanlar hansıdır? Düzdür, eyni anda. Növbəti sualım. Kim deyə bilər? Hansı okyanın ən dərin yeri Qrenlandiya dənizidir? Şimal buzlu okyan, bəli, Şəhla qalib gəldi. Alqışlarımız ürəklə gəlsin. Diqqət, növbəti sual. Kim deyə bilər? Kim deyə bilər? Marian çökəkliyi hansı okyandadır? Afərin Milana. Milana keç. Gülşən və Ruslan, növbəti sualım sizin üçündür. Kim deyə bilər? Dünya okyanı neçə hissədən ibarət? Afərin Gülşən, alqışlar. Keçdik növbəti suala. Kim deyə bilər? Dörd yarım köyədə yerləşən okyan hansıdır? Afərin Camal. Alqışlayaq uşaqlar. Alqışlayaq. Rəşid və Aysun, növbəti sualım sizədir. Kim deyə bilər? Ən isti okyan hansıdır? Ən isti okyan hansıdır? Sakit okyan. Afərin. Aysun qalib gəldi. Keçdik növbəti suala. Camal və Cavid və Şəhla. Marian çökəkliyini ilk dəfə ölçən gəminin adı? Yaxşı fikirləş. Vityaz gəmisi idi. Vityaz gəmisi idi. Bunu tapa bilmədik. Keçdik növbəti suala. Uşaqlar, kim deyə bilər? Avropadan ilk dəfə sakit okyana kim çıxmışdı? Afərin Şəhla, alqışlar. Keçdik növbəti suala. Kim deyə bilər? Hindistana dəniz yolunu kim kəşf... Hindistana dəniz yolunu kim kəşf etmişdi? Xeyr. Yaxşı fikirləşək. Yaxşı fikirləşək. Hindistana... Xeyr. Vasco da Gama. Emil qalib gəldi. Çox təəssüf Milana. Keçdik növbəti suala. Uşaqlar, xahiş edirəm qalib gələnləri Məhəmməd. Yüksək alqışlayaq. Keçdik növbəti suala. Kim deyə bilər? Kim deyə bilər? Azərbaycanın ən uzun çayı hansıdır? Çuçay. Afərin Gülşən. Çox təəssüf. Keçdik növbəti suala. Aralıq dənizi hansı okyanda yerləşir? Hind. Şimal buzlu okyan. Xeyr. Atlantik okyan. Bəli, Fərid qalib gəldi. Alqışlayaq. Uşaqlar, sizdən xahiş edirəm. Qalib gələnləri yaxşı alqışlayın. Keçdik növbəti suala. Kim deyə bilər? Puerto Rico çökəkliyi hardadır? Şimal buzlu okyan. Atlantik okyan. Atlantik. Şəhla qalib gəldi. Afərin Şəhlaya. Afərin uşaqlar. Emil. Gülşən, diqqətli olun. Kim deyə bilər? Diqqət, sual. Zond çökəkliyi hansı okyandadır? Afərin, Emir. Beləliklə, 3 şagirdimiz qaldı. Bunlar birinci, ikinci və üçüncü olacaq. Uşaqlar, ən çox kimi dəstəkləyirik? Şəhla. Fəridi, Şəhla. Emiri də dəstəkləyənlər var, Fəri də dəstəkləyənlər var, Şəhlanı dəstəkləyənlər çox. Yaxşı. Şəhlanı dəstəkləyənlər alqışlasın. Bir nəfər qız qalıb, gərək onu çox dəstəkləyək. Yaxşı, keçdik suala. Diqqət, çətin sual. Çətin sual deyirəm, amma çətin deyil. Qorxutmaq üçün deyirəm. Deməli, kim deyə bilər? Kim deyə bilər? Beşinci okyan hansıdır?
Beşinci okean hansıdır? Beşinci okean hansıdır? Adı nədir? Beşinci okeanın adı 3, 2, 1. Buyur Gülşen. Yox. O... Buyur Milana. O dördüncüydü. Razim. Elə bir okeyan yoxdur deyir. Amma var imiş. Aferin. Aferin Ayla. Bəli Aysun. 5-ci okeyanın adı Cənub okeyandır. Dərslikdə var. Diqqətlə baxmamısınız. Ola bilər yadınızdan çıxıb. Keçdi. Var. Orada ondan sonraki səhifədə var. Keçdi növbəti sualımıza. Kim deyə bilər? Suyun quruya daha çox daxil olmuş hissəsinə nə deyirlər? Körfəz. Şahla qalib gəldi. Fərid. Deməli, Fərid 3-cü yerə çıxdı. Fərid 3-cü yerə çıxdı. Fəridi alqışlayırıq. Və uşaqlar, finalçılarımız Emil və Şəhla, alqışlayaq onları. Final sualı verirəm. Final sualıyla biz birinci və ikinci yerləri müəyyən edəcəyik. Diqqət. Uşaqlar, final sualını hamı diqqətlə qulaq asır. Fikriniz Emil burada olur. Həyəcanlısınız? Həyəcanlısınız? Eybi yoxdur. Həyəcanınız. Bir saniyədən sonra sualımı verəcəm. Görək kim cavab verə bilər. Uşaqlar, diqqət. 11.022 metr dərinliyində olan çökəkliyin adı. Bəli, Marian çökəkliyidir. Şəhla qalib gəldi. Şəhla birinci yer. Emil, səni də təbrik edirəm. Sən də ikinci yer. Fəridi də təbrik edirəm. Fərid də üçüncü yer. Və bütün sinfimizi alqışlayaq.